Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Ağdamınız xeyir. Azərbaycanın Ermənistan üzərində qazandığı qələbəni bir neçə istiqamət üzrə şərh edəcəyik. Ona görə ki, qələbənin miqyası və əhəmiyyəti böyük olduğundan elə detallar var ki, sadəcə diqqətdən kənarda qalır. Əslində isə bu əhəmiyyətlər yalnız Azərbaycan və ya Qafqaz, hətta MDB çərçivəsindən də dəfələrlə artıqdır. Bölgə, qitə və dünya miqyaslıdır. Amma qələbəmizin əhəmiyyəti hər şeydən əvvəl təbii ki, sırf dövlət, milli maraqlar baxımından müstəsnadır. Əvvəla biz Ermənistana, işğalçı siyasəti ilə Azərbaycan inkişafına, onun vətəndaşlarının təhlükəsizliyinə əsas təhdid və təhlükə mənbəyi olan heç bir siyasət və münasibətinin proqnozlaşdırılması mümkün olmayan, adı dövlət olsa da əslində ərazi və əhali parçalarının yığını, müstəqil dövlət təfəkkürünün uzaq, sadəcə terror yayan, mürəkkəb bir avantura, provokasiya və beynəlxalq məkr quruluşuna qalib gəldi. Bu qələbə Azərbaycan Silahlı Qüvvələrinin Müzəffər Ali Başkomandanı və onun rəhbərliyi altında döyüşən silahlı qüvvələrimizin, təbii ki, Azərbaycan xalqının qələbəsi olmaqla milli qürur mənbəyimizə, tarixi mənəvi sərvətimizə çevrildi. Vətən torpaqlarının 20%-nin tapdaq altında olmasının 30 ilinin başımızdan basan ağırlığından xilas olduq. Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin olunması ilə həm də ümummilli lider Heydər Əliyevin mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlım ifadəsini cəmiyyətin hər bir fərdinin ruhla, qanla başa düşməsini təmin etdi. Fəxr ifadə etmək, qürur nümayiş etdirmək. Bundan sonra düşdüyü vəziyyətin ağırlığına baxmayaraq, ən çətin vəziyyətdə belə özündə güc taparaq, müvazinətini saxlamaq, mənəvi fədakarlıq nümayiş etdirmək iqtidarında olan seçilmişlərin, yenilməzlərin, pasiyonarların yox, hər bir Azərbaycanlının bacaracağı vətəndaş işidir. Emosiya deyil, əməldir. Buyurun, fəxr eləyin, amma fəxr eləyin, nə eləyin? Yəni çalışın, işləyin, qayıdın. Dağıdılmış, viran qoyulmuş yurd yerlərinizi abad eləyin. Əkin, biçin, becərin, qüdrətləndirin. Qısası, fəxr eləyin. Azərbaycan cəbhədə açıq döyüşdə qazandığı qələbələr cərgəsi ilə milli müstəqillik tariximizin bütün zaman və məkan xiyabanlarını bəzədi. Savaş əmri verib sona dək getmək əzmini, qətiyyətini nümayiş etdirən, qələbəyə bir an, bir nöqtə qədər belə şübhə etməyən Müzəffər Ali Başkomandan, ölümün gözünün içinə baxa-baxa irəliləyən, özündən yox, azad edilmiş hər bir yüksəkliyə taxacağı bayraqdan müğayət olan döyüşçü. Öz şəhidini bayraq kimi çiyinə qaldıran ata-ana, bütünlükdə xalq. Qələbənin sözlə ifadə edilən şəkli budur. Ulu öndərin, mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam ifadəsinin dilimizə tərcüməsi budur. Azərbaycanın bu qələbəsi 30 il əvvəl döyüşü uduzmuşların möhtəşəm dönüşünü şərtləndirdi. Qələbə paytaxtdan başlayaraq ən ucqar kəndimizə dək hər yerə səpələnmişdi. Hamı yığırdı və qələbə artırdı. Noyabr ayın 10-da Azərbaycan, Ermənistan və Rusiya rəhbərlərinin imzaladığı bəyanat hərbi əməliyyatların dayanmasını təmin etmişdisə, işğaldan azad edilmiş ərazilərə Müzəffər Ali Başkomandan İlham Əliyevin birinci xanım Mehriban Əliyeva ilə birgə baş çəkməsi qələbənin yekun mənzərəsi idi. Prezident qələbə yolu ilə İdarə etdiyi avtomobilin pəncərəsindən həm də faşizmin ayaq izlərini, əl izlərini, barmaq izlərini göstərirdi. Cəbrayıl rayonu, gedirik Xudafərin körpüsünün istiqamətinin yanına. Xudafərin körpüsü qabaqdadır. Bu da vəhşi düşmən tərəfindən dağıdılmış Azərbaycan vətəndaşlarının evləri. Thank you.
Kafkas çayı, Azerbaycan-İran serhedi, dostluk serhedidir. Düşmanım var yol boyunca dağıttığı bütün kentleri görürken bir de görürsen ki hansı vahşi düşmanla biz yüz yüzeydik. Ve bunları gördükçe bir daha adam emin olur ki biz tekçe öz arazimizi berpa etmemişiz. Biz yırtıcı düşmanı mahvelemişiz. Dünyada birçok muharebeler olur. Bugün de gelir. Bugün de birçok yerlerde, bazı yerlerde işgal devam ediyor. Ama inanmıyorum ki bu kadar gaddar, bu kadar geri insani bir düşmanla kimse yüz yüze kalmaz. Bizim tarihi galebemiz Ermeni faşizmi üzerinde elde edilmiş galebe. Bizim zaferimiz hakkın, adaletin berpasıdır. Ve bugün noyabrın 16'sı benim hayatımda hususi tarih olarak kalacak. Çünkü bir neçe dakikadan sonra biz bizim kadim mimarlık abidesi olan Hudaferin Körpüsü'ne yakınlaşacağız. Bak bu dağlar artık bizimdir. Hemşe bizim olur. Ancak 30 ile yakın düşman bu dağlarda oturup bu torbalara oturup bizim dede baba torbağımızda oturup bize meydan okuyor. Bak budur, bizim aşağımızda. Tünele giriş. Daha o taraf İran İslam Respublikası Borcu Devlet. Maşınlar da orada gelir. Dağıtılmış evler, vahşi düşman tarafından dağıtılmış evler, hamsını berpa edecek.
Cəbrayıl şəhəri işğaldan azad edilib, Azərbaycan dövlət bayrağı ucaldılıb. Bütün Azərbaycan xalqını təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. İlham Əliyevin qaldırdığı bu bayraq tarixidir. İşğaldan azad edilmiş ərazilərimizdə Ali Baş Komandanın ucaldığı qələbə bayrağı. İlham Əliyev həm də bir məşhur fəlsəfi hökmü təksib elədi. Bir çaya ikinci dəfə girmək olmaz hökmünü. 30 il Araz sularının işğal altında olan bu parçasına bir də girdik. Azərbaycan prezidenti və birinci vitse prezidentinin Xudafərinlə bu ərazilərlə təması həm də keçmişi duymaq, tarixi hiss etmək ritualı idi. Bu qələbə tarixin bərpası idi. Azərbaycan qələbəni təkcə Ermənistan üzərində qazanmadı və ya təkcə Paşinyan Ermənistanına qalib gəlmədik. Burada məğlub edilmiş bütöv bir ideologiya, siyasi xətt var. Koçaryana, Sarkisyana qalib gəlmək faktı var. Bu son 2 ili məğlub etmək deyil, 30 ili məğlub etməkdir. Unutmayaq ki, döyüşlər ərəfəsində və döyüşlər gedərkən keçmiş prezidentlər Sarkisyan da, Koçaryan da Dağlıq Qarabağa gəlmişdilər. Öz aləmlərində bir dəfə qorxutduqlarını, yenidən qorxudacaqlarını güman edərək. İlham Əliyevin qələbə təhlili riyazi məntiqlə müşahidə olunurdu. İşğaldan azad olunmuş ərazilərdə Müzəffər Ali Başkomandanın çıxışını xatırlayaq. Biz Koçaryan Sarkisyan ordusunu məhv etdik. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmuşsunuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi Koçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Azərbaycanın Ermənistan üzərində qələbəsi unikal döyüşlərlə Şuşanın geri alınması ilə tarixləşdisə, 10 noyabr bəyanatında rəsmiləşdi. Amma yedək sənədlər də var ki, ermənilərə məqlubiyyətinin rəsmiləşdirilməsinə əlavə arayışlar kimi vacibdir. Məsələn, Xarici İşlər Naziri Mnasakanyanın istifası, Ermənistan diplomatiyasının, Tanoyanın istifası Ermənistan ordusunun təslim olmasına verilən arayışlardır. Prezident Sarkisyan Ermənistanın məğlubiyyətini əsasən dürüst təhlil edir. Ermənistan təkcə döyüş meydanı da deyil, demografik informasiya və diplomatik müharibədə də Azərbaycan ordusu deyir. Biz bu illər ərzində Azərbaycana müqavimət göstərə biləcək ordu qura bilmədik. Hərbi texnika və hazırlığımız olmadı, deyir. Biz demografik müharibəni də uduzduq. 26 ildən sonra Qarabağda 500-600 min erməni yaşaya bilərdi. Diplomatik nümayəndəliklərimizə 3-4 dəfə artıq vəsait ayrılmalı idi. Azərbaycan isə öz diplomatiyasını gücləndirmək üçün hər şeyi etdi. Erməni mediası Azərbaycanın geri qalırdı. Bizim medianın işi yalnız Facebookdan copy-paste etmək oldu. Ermənistanda informasiya texnologiyaları bir sahə olaraq Azərbaycanın geri qalır. Statın sonu. İndi isə gəlin sadəcə xatırlayaq. 10 milyonuncu Azərbaycan vətəndaşına baş çəkən prezidenti və birinci xanımı. Diplomatik nümayəndələrimizlə təkcə Bakıda keçirilən qrafik görüşləri. Səfirlərlə ənənəvi toplantıları. Onların maliyyələşdirilməsi. Prezidentin Azərbaycan informasiya texnologiyaları sahəsində lider olması üçün etdiklərini. Elektron hükümət, süni intellekt, robotların təşviqi və s. Mediyaya gəlincə, əlbəttə biz burada ilk növbədə bütün müharibə boyu Prezident İlham Əliyevin dünyanın ən nüfuzlu kütləvi informasiya vasitələrinə verdiyi qətiyyətli, zəngin məlumatlara və dəmir məntiqə əsaslanan müsahibələrə qeyd etməliyik. Beləliklə, biz öz qələbəmizin səbəblərini
Qarşı tərəfin məğlubiyyət səbəbləri ilə tutuşdurmaqla dürüst cavabı tapırıq. Azərbaycan Prezidenti İlham Əliyevin xalqa müraciətinin birisiyə baxaq və qələbəmizi təkcə düşmənin məğlubiyyətinin səbəbləri ilə izah etməyək. Axı biz də nə baxsa eyni aqibətlə üzləşmiş, nəticədə döyüşü uduzmuşduq. 90-cı illərin əvvəllərində Azərbaycanın başında duranlar ordu quruculuğuna fikir verməmişdilər. Ölkəmizi xaosa, anarxiyaya sürükləmişdilər. O vaxt bizim torpaqlarımız işğal altında düşəndə o vaxtki hakimiyyət vətəndaş müharibəsi başlamışdır. Öz əskərlərini əsir götürmüşdür. AXÇ Müsavat cütlüyü Gəncəni bombalamışdır. Ona görə torpaqlar əldən getdi. İndi bax Ermənistan əhalisi Azərbaycan əhalisinin yaşadığı illəri, o 92-ci illəri yaşayır. Bəli, elədir ki var, yaşayır. Biz iki şahid. Mənəm şahid. Əvvəlcə Ermənistanın artıq keçmiş hərbi komissarı General Levon Stepanyanın Sputnik Armeniyaya verdiyi müsahibədən bir parça qulaq asaq. Söhbət erməni ordusunun döyüş meydanını qoyub qaçan hissələri və ya fərarilik faktlarından gedir. Тот факт, что мы имеем многочисленное количество беглецов Cəbhə xəttini, döyüş mövqeylərini tərk edərək qaçanlarla, çoxsaylı fərarilik halları ilə qarşılaşırıq. Bu halları döyüş əməliyyatlarının iştirakçıları və hüquq mühafizə orqanlarının əməkdaşları təsdiq edir. Belə olan halda biz nə etməliyik? Əlbəttə, heç kimi bağışlamaq olmaz. Amma eyni zamanda bu qədər insanı məsuliyyətə cəlb etmək də mümkün olmayacaq. Bu qədər adamı həbs etmək mümkün deyil. Yəqin cəzanın alternativ növünü təyin etmək lazımdır. Всех их привлечь к ответственности. Я не знаю, какой способ изберут руководители правоохранительных органов значит, нашей страны. İndi baxacağınız çıxış isə 1990-cı illərdəndir. Eyni vəziyyətin sübutu kimi. Fərarilik və onunla mübarizə cəhdlərindəki biçarəlikdən gedir söhbət. Bir sıra hərbi cinayətlər artıq cəzasızlıqdan adi hala çevrilmiş, ümumiyyətlə cinayət kateqoriyasından sanki çıxmışdır. Bu tipli cinayətlərə mən nəzərdə tuturam, tutaq ki, fərarilik o qədər geniş yayılmış ki, nəzarətsizlik ucbatından, möhkəm nizam intizamın olmamasından bu cinayətlər o qədər geniş yayılmış ki, hətta artıq bu tipli cinayətlərə görə, bu kateqoriyadan olan cinayətlərə görə cəza verilməsi artıq mümkün olmur. O səviyyədə bu cinayətlər geniş yayılmışdır. Prezident Əliyevin xalqa müraciətində də söhbət məhz o paraleldən gedirdi. Azərbaycan xalqı o mənfur hakimiyyəti bir ildən sonra yox etdi, süpürdü, atdı və Heydər Əliyev hakimiyyətə gələndən sonra bütün müsbət meyillər inkişaf etməyə başlamışdır və bugün bizim ordumuz dünya miqyasında güclü ordular sırasındadır və biz göstərmişik bütün dünyaya ki, yenilməz xalq Azərbaycan xalqıdır, müzəffər ordu Azərbaycan ordusudur, erməni mifologiyasını məhv etdik, erməni uydurmalarını məhv etdik. Onları yerinə oturtduq. Onlar bizim qabağımıza diş çöküblər. Və bu damğa ilə onlar bundan sonra yaşayacaqlar. Rəzalət damğası ilə yaşayacaqlar. Biz isə qürur hissi ilə yaşayacaq. Bundan sonra müzəffər xalq kimi, güclü dövlət kimi, yenilməz ordu kimi, güclü iradə sahibi. Ermənistanın məğlubiyyəti Azərbaycanın qələbəsi daha bir mühüm keyfiyyəti nümayiş etdirdi. Küçə yolu ilə. Heç bir idarəçilik təcrübəsi olmadan hakimiyyətə gəliş, oyuncaq Soros klublarında dərnək təcrübəsi keçməklə dövlət idarə etmək niyyətinə düşmək son dərəcə təhlükəlidir. Dövlət bahasına başa gələ biləcək avantüradır. Bu niyyət süquta, acınacaqlı məğlubiyyətlərə aparır. 90-cı illərin Azərbaycanı və 2020-ci ilin Ermənistanı kimi. Bugün Azərbaycan qlobal qələbə əldə edib və o qələbədən bütün dünya qazanmalıdır. Prezident Əliyevin bu fikirləri isə Azərbaycanın ərazi bütövlüyünün bərpasından daha çoxun ifadəsidir. Bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılmasıdır. Biz bölgəni xilas elədik erməni faşizmindən. Dünyanı xilas elədik erməni faşizmindən. Qələbə eyni zamanda ermənilərin neçə illərdir dünyanın qan damar sisteminə yeritdiyi genosid xəttinə endirilmiş sarsıdıcı zərbədir və həm də genosid psevdo imanı ilə dünya erməniçiliyini tətkdə, formada saxlayan diaspora mifinə. Erməni soyqırımını filan dövlətin bələdiyyəsi tanıdı. Filan şəhərin küçəsi tanıdı tipli elanlar. Necə deyərlər? Cəhənnəmə getdi. Dünya Ermənistanı yenidən tanıdı. Bu tanıma
BMT tərəfindən tanıma kimi olmadı. Dünyanın xalqlarının tanıması tək oldu. Təsəvvür eləyin, erməni soyqırımı mövzusunda quraşdırılan rəvayətlərlə türkdən düşmən yaradan ermənilər bu mifi əsasən diaspor vasitəsilə, xaricdəki erməni lobbiləri vasitəsilə bütün dünya boyu yayırdılar. Diasporun aldığı ilk zərbə Azərbaycan ordusuna dəstək verən dünya azərbaycanlılarının bütün planet boyu keçirdiyi dəstək aksiyaları olmuşdu. Toz istiqamətində ermənilərin törətdiyi silahlı təxribata görə Ermənistanın məsuliyyət daşıyacağı barədə xəbərdarlıqlar, o zaman səfirliklərimizin daşa basılması, soydaşlarımızın döyülməsi, asalamaykalı terrorçu rəğbətlilərin insanlarımıza vəhşi baskısı ilə erməniçiliyin gerçək üzü ifşa olunurdu. Dağlıq Qarabağın işğaldan azad edilməsi, Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi erməniçiliyin mahiyyətini iç halatına dək nümayiş etdirdi. Burada Kəlbəcəri, Ağdamı tərk edən ermənilərin öz malqarasını vəhşi kimi parçalaması, onların iç halatının hara gəldi dağıdılması, ev eşiyinə od vurması və ya yalnız bunları nəzərdə tutmuruq. İşğaldan azad edilmiş ərazilərimiz bütün ağır səhifələri ilə işıq üzü gördü. Baxın, Xocalı soyqırımını torpaqlarımıza belə yaşadıblar. Düşmən Ağdamı elə məhv eləyib ki, biz hansı bir hündür nöqtə tapmaqda çətinlik çəkdi və yalnız Ağdamın minarəsinin üstünə qalxıb buradan Ağdamın ümumi təsvirini göstərmək mümkündür. Nəzərə almaq lazım ki, Ağdamda ümumiyyətlə Ağdam rayonunda 145 tarix mədəniyyət abidəsi var və onlardan 96 ölkə əhəmiyyətli, 26 yerli əhəmiyyətli və 3-ü dünya əhəmiyyətli arxeoloji qazıntılar olan ərazidir və onların hər bizi bizim üçün çox vacib olan ərazilərdəndir. Ümumilikdə Ağdamın görüntülərinə baxanda şəhərin nə günə düşdüyünü yenə də bu ümumi təsvirdən də görmək mümkündür. Ağdamın məşhur çay evi bax bu istiqamətdə idi. Bu tərəfdə idi və Ağdamda ən məşhur tanınan yer də elə çay evi deyilən bir ərazi idi. Amma mən onun yerini belə tapa bilmirəm. Ağdam məscidindəyik və məscidə daxil olan kimi dərhal mənim diqqətimi cəlb eləyən buradakı yazılar idi. Martuni, Aştaraq, Çor, İllər, Mota, 2014, bura Karen, oxuya bildiklərimi oxuyuram hamısını son ana qədər. Düşmən bura gəlib özünün imzasını qoyub, amma məhz Azərbaycan ordusu Ağdama girəndən sonra bütün bu izlər hamısı bir dəfəli və ömürlük silinib atılır. Ermənilər hesab edirdilər ki, bu dağıntılardan sonra heç vaxt Azərbaycan əhalisi bu torpaqlara qayıtmayacaq. Səhv etdilər. Onlar bilmirlər ki, Azərbaycan xalqının ürəyində, bizim xalqımızın qəlbində doğma torpaqlar əbədi yaşayır və yaşayacaq. Və bir arzu ilə bizim bütün qaçqınlarımız yaşayıb bütün bu illər ərzində ki, öz doğma torpaqlarına qayıtsınlar. Və orada dövlətin dəstəyi və köməyi ilə özləri üçün yeni həyat qursunlar. Ağdam şəhərini də biz bərpa edəcəyik. Əlbəttə ki, bunu etmək üçün biz bütün işləri əsaslı şəkildə etməliyik. Baş plan hazırlanacaq, mütəxəssislər cəlb ediləcək, planlı şəkildə infrastruktur layihələri icra ediləcək, inzibati binalar, sosial obyektlər, yollar və digər lazım olan işlər görüləcək. Vətəndaşlara ora qayıtmaq üçün dövlət tərəfindən köməklik göstəriləcək. Ona görə Ağdam rayonunun bərpası bizim gələcək planlarımızda xüsusi yer tutacaq. Bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılmasıdır. Biz bölgəni xilas elədik erməni faşizmindən. Dünyanı xilas elədik erməni faşizmindən. Amma baş qaldıra bilər. Amma biz imkan verməyəcək. Hər kəs bunu bilsin, özümüzü müdafiə etmək üçün istənilən addım atacaq. Öz vətəndaşlarımızı müdafiə etmək üçün istənilən addım atacaq və heç kim bizi saxlaya bilməz. Dünyanın gözü qabağında böyük bir cinayət mənzərəsi açılır.
Hər dağıntı faktının görünməsi ilə Ermənistan ideologiyası ağır məğlubiyyətə uğruyur. Erməni faşizmi Azərbaycanın işğal edilmiş şəhərlərini, kəndlərini xaraba qoyub, talan eləyib, tarixi abidələrimizi, məscidlərimizi dağıdıb. Ermənilər 10 noyabr bəyanatına əsasən tərk etməyə başladıqları ərazilərdən də bugün eyni üsulla dağıdaraq, talan edərək, yandıraraq, parçalayaraq çıxırlar. Yenə də arxalarında qan, ölüm, yangın saxlayaraq. Prezident Əliyev Avropa mətbuatına verdiyi müsahibələrdən birində Şuşadakı kilsəni ermənilərin özlərinin vura biləcəyi ehtimalını istisna etməmişdi. İndi onu nə qədər uzaq görən olduğunu yəqin həmin o qərəzli sualı verən müxbir anlamış olar. Ermənilər bugün tərk etdikləri ərazilərdə məyər həmin işi görmürlər. Əlbəttə, biz erməni keşişlərinə, onların əli ilə yanan alovlara hələ əsli kərəmdən tanışıq. Amma bu artıq dastan deyil. Bu, faciədir. Ermənistanın Müdafiə Nazirliyinin rəsmisi Arstrun Abanesyanın danışdığı yalanları Azərbaycan ordusu necə təkzib etdisə, erməni vəhşiliyinin əl işləri, ayaq izləri olan bu xarabalıqlar da Ermənistanın dünyaya danışdığı, güya Azərbaycanların dağıtdığı kilsə, manastır nağıllarını təkzib edir. Bugün Ermənistan öz yalanlarının ağır nəticələri ilə üz-üzədir. Baxın, deyirlər ki, orduları var, yenilməzdir. Azərbaycan sübut elədi ki, Ermənistan ordusu yeniləndi və artıq var da deyil, yoxdur. Ermənilər Azərbaycanı illərdir ki, pogromda, talanda, tarmarda günahlandırırdılar. İşğaldan azad edilmiş torpaqlarımız ermənilərin vandallığını, pogromçuluğunu, quldurluğunu göstərdi. Şuşada Şərq və Azərbaycan mədəniyyətinin misilsiz nümunəsi sayılan Gövhər Ağa məscidini el gözünə Fars abidəsi yarlığı ilə qoruyan, amma bunun arxasında Dağlıq Qarabağ və ilhaq edilmiş başqa rayonlarımızdakı məbədlərimizi, müqəddəs ocaqlarımızı donuz peyinliyinə çevirən erməniləri yalnız xoruz quyruğu Makron və onun ətrafında sayrışan qey qurşağı kimilər rəngləyir. Fransa öz mahiyyəti ilə anti-türk, anti-müsəlman xarakterini ortaya qoymaqla əslində Ermənistanla eyni əxlaq, eyni mənəviyyat ərazilərini bölüşür. Fransa Ermənistanla bir düşərgədə ona görə dayanmır ki, Ermənilərə haqlı hesab edir. Mən hesab etmirəm ki, fransızlar Dumanın əsərləri ilə tanış olmayacaq dərəcədə məlumatsızdır. Sadəcə, Fransa Ermənistanı qorumağa məhkumdur. Makronun bir bəyanatını xatırlayaq. Biz Azərbaycana imkan verməməliyik ki, Dağlıq Qarabağı qaytarsın. Amma Azərbaycan Ermənistanı sülhə məcbur etmə əməliyyatı ilə məğlub etdi. Dağlıq Qarabağı ona bitişik bütün əraziləri geri qaytardı. Ərazi bütövlüyünü təmin etdi və bununla həm də Fransanın arzu və iradəsinə qalib gəldi. Azərbaycanın Ermənistan üzərində qələbəsinin regional, qlobal mənası həm də budur. Fransa bugün erməniçiliyi yox, özünün uzun illər qoruduğu yolu, mövqeyi qoruyur və bununla da ermənilərin sadəcə qorxucusu olmaqdan daha təhlükəlisini eləyir. Faşizm Ermənistanına himayədarlıq eləyir. Erməni faşizminin mahiyyətini anlayan, qavramağa başlayan dünya güclərindən fərqli olaraq, hələ ki, Paris Dağlıq Qarabağı tanımaq fantaziyasına qurşanmaqdadır. Ermənilərin interpretasiyasında Dağlıq Qarabağçılığı tanımadan, dərindən bələd olmadan qondarma tanımaq prosesinə. Fransada Azərbaycanın işğaldan azad etdiyi ərazilərdə güya hansısa tarixi abidəni dağıda biləcəyi barədə nağıllar danışırlar. Bunu kino xadimi eləyir, yazıcı eləyir, müğənni eləyir, aşbaz eləyir, fərqi yoxdur. Əsas odur ki, yalan danışırlar. Çünki yaxşı bilirlər ki, multikultural Azərbaycan çox həssasdır. Birinci vitse-prezident Mehriban Əliyeva Louvre Museyinin özündə aparan işlərdə yaxından iştirak edib və indi dünyaca məşhur kilsəsini, Victor Hugo'nun ruhunu vüryan olduğu Paris Notre Dame kilsəsini öz gözünün içində, Paris'in düz bəbəyində qoruya bilməyən Fransa, Azərbaycanda əsrlər boyu qorunan kilsələrin şamına gözyaşı dökür. Axı, Kəlbəcərdə sözün hər iki mənasında hayına oturulmuş kilsəni bütün digər mədəni mənəvi dini abidələrimiz kimi 1993-cü ilə dək elə Azərbaycan qoruyurdu. Manastır idi o, Albanlara, tariximizə məxsus. Neçə yüz illərdir. Niyə Azərbaycan özünə məxsus olan abidələri bundan sonra qorumasın? Niyə? Özü də Makron tarixə münasibətdə çox həssas olmalıdır. Ona görə ki, onun mənzilində müasirliyin 43 yaşlı Makronu ilə tarixin 68 yaşlı nümunəsi baş-başa yaşayır. Ola bilsin ki, onun öz yaxınlığındakı tarixə yanaşması bizdən bir yastıq daha yaxındır. Amma tarixi biz
tarix kimi sevirik. Yaşlı kadın kimi yok. Ve tarix bizim doğrudan müəllimimizdir. Brigitte kimi yok. Azərbaycanın qələbəsi regionda yeni siyasi ve geosiyasi mənzəri yarattı. Rusya, İran, Türkiyə, Gürcistan ve təbii ki Azərbaycanın daxil olduğu yeni siyasi xəritə gələcəyin daha uğurlu ve səmərəli olacağından xəbər verir. Bu ülkelerin Avropa ve dünya için oynayacağı enerji təhlükəsizliyi ve məkdaşlığı faktik olarak yeni atətvari zona yarada bilər. Biz növbəti görüşlərimizdə enerji layihələrində birgəlik, Azərbaycanın açar faktor olması ve Davos standartları baxımından model dövlət olmasının üstünlüklərinə vaxt ayıracağıq. Türkiyə, Rusiya, İran, Gürcistan ve Azərbaycan global tendensiyalara münasibət ve bəzən də müqavimət baxımından uğurlu yeni məqamlara malikdir. Dağlıq Qarabağ məsələsinin həlli ilə regionda yeni balans formalaşdı. İlham Əliyev, Rəcəb Tayyib Erdoğan ve Vladimir Putin'in bir-biri, yəni rəhbərləri olduqları dövlətlər haqqındakı fikirlərini təqdim edirik. Regionda yeni, çox ümidverici şərait yaranıb. Əminəm ki, müsbət meyillər daha da artacaq. Hər halda Azərbaycan buna hazırdır və biz bugün regionun inkişafı barədə düşündüklərimizi ətraflı müzakirə edəcəyik. Əlbəttə, üç tərəfli bəyanat bizim regionda möhkəm və uzun müddətli sülhün bərqərar olması işində mühüm addımdır. Rusiya Federasiyasının Prezidenti Vladimir Vladimirovich Putinin şəxsi rolunu xüsusi qeyd etmək istərdim. O, razılaşmanın mətninin hazırlanmasında çox fəal, səmərəli iştirak edib və bu razılaşmanın uğurla reallaşması faktı çox cəhətdən məhz bu mətnin altında Rusiya Federasiyası Prezidentinin də imzasının olmasından asılıdır. Regionda təhlükəsizlik tədbirlərinin möhkəmlənməsi işində Türkiyə Prezidenti Cənab Rəcəb Tayyib Erdoğanın oynadığı mühüm rolu da qeyd etmək istərdim. Düşünürəm ki, bütövlükdə həm sülh məramlı missiya baxımından, həm də regionda uzunmüddətli əməkdaşlıq baxımından tərəfdaşlığın formatı bugün yeni xüsusiyyətlər kəsb etdirir. Mənim fikrimcə, bu region ölkələrinin əsas mənafelərinə uyğundur. Çünki bizim region ölkələri təbii ki, təhlükəsizliyin möhkəmlənməsi məsələlərində əsas rol oynamalıdır. Üç tərəfli bəyanatlar razılaşdırılmış məqamlar onu göstərir ki, xoş məram və konstruktiv yanaşma olduqda əvvəllər həll edilməz hesab olunan məsələləri həll etmək olar. Dağlıq Qarabağ məsələsi bu noktada önemli bir örnektir. Azərbaycan toprağı olan bu bölge, Birleşmiş Milletler ve AGİT kararlarına rağmen yaklaşık 30 yıl boyunca Ermenistan tarafından işgal edilmiş durumdaydı. Sorunu çözmek amacıyla oluşturulan Minsk grubu eş başkanları ise işgali sonlandırma noktasında şimdiye kadar maalesef hiçbir adım atmamıştı. Rusya Federasyonu'yla ortak çabalarımız sayesinde varılan anlaşmayla hem sıcak bir çatışmayı bitirdik hem de 30 yıldır buzdolabında bekletilen bir sorunun çözümüne katkı sağladık. Bizim yaxın şərqdə qarşılıqlı əlaqə üzrə çox yaxşı təcrübəmiz var. Həmçinin Suriyada, İdlib zonasında, Suriya və Türkiyə arasında sərhəddə birgə patrul xidməti, konvoylar təşkil edirik. Burada bu cür qarşılıqlı əlaqə tələb olunmur. Amma biz razılaşdıq ki, birgə mərkəz yaradaq, hansı ki, pilotsuz uçuş aparatlarından istifadə ediləcək. Bu aparatların kömək ilə ayrılma xətti boyunca vəziyyətə birlikdə nəzarət edəcək, informasiya alacaq, birlikdə təhlil edəcəyik. Tam anlaşma və qarşılıqlı ehtiram. Əminəm ki, İran İslam Respublikasının rəhbərliyində də eyni əməkdaşlıq və həmrəylik tonu var. Azərbaycanın Dağlıq Qarabağ ərazisində sülh məramlı qüvvələrin razılaşdırılmış müddətə yerləşdirilməsi faktoru da anlayışla qavranır. Rusiyanın müəyyən edilmiş ərazilərdə yerləşdirəcəyi sülh məramlılar artıq fəaliyyətə başlayıblar. Türkiyə prezidentinin imzaladığı fərmanla Azərbaycana gəlməyə hazırlaşan türkiyəli hərbçilərimizin də fəaliyyəti Azərbaycanın ərazi bütövlüyünün bərpa olmasından sonra yaranmış siyasi hərbi şəraitə uyğun şəkildə tənzimlənəcək. Bir incə məqam da var. Türkiyə, Rusiya, İran eyni zamanda öz mövqələrini, öz platformalarını qoruyurlar. Onların həqiqətləri Azərbaycanın həqiqətlərinə çevrilib və ya Azərbaycanın həqiqəti artıq onların da həqiqətidir. Prezident Əliyev balanslaşdırılmış siyasətdən milli maraqlar siyasətinə keçid elan edəndə məhz belə bir gələcəyi görürdü. Deməli, dünənədək hər çıxışı ilə qıcıq doğuran Salafyovu bülbülə tərcümə etmək olurmuş. Əliyev, переиграл Пашиняна. Вместо того, чтобы понимать реалии геополитически, выполнять договоренности, которые 30 лет шли. Нет, надо было устроить вот эту провокацию против Алиева. В Шуше устраивать танцы,
инаугурацию, оскорблять лично Алиева. А к войне не готовится. Azərbaycanın tarixi qələbəsi gerçək müstəqilliyin də nə qədər əhəmiyyətli olduğunu nümayiş etdirdi. Azərbaycan ona görə qalib gəldi ki, o müstəqil idi. Prezident və Ali Başkomandan bütün bəyanatlarında tam müstəqillik saçırdı. Heç kəs bizi dayandıra bilməz. Rayonların işğaldan azad olunması qrafikini təqdim et və rədd ol. İti qovan kimi qovacaq. Bu və buna bənzər başqa fikir, ifadə və iradə tərzlərinin hər birində Əliyev öz dövlətini tam müstəqil idarə edən liderdir. Paşinyan isə hətta Ermənistan ordusunun döyüşlərdə iştirakını belə oğru kimi idarə edirdi. Dizlin, altdan-altdan. Ermənistanın iştirakını etiraf etməkdən qorxaraq, hamıya deyirdi ki, bu Dağlıq Qarabağın özünü müdafiə qüvvələridir, ordusudur və s. Paşinyan müstəqil olmamasının məğlubiyyətini uğradı. Azərbaycan isə öz müstəqilliyinin qələbəsini çaldı, öz şəffaflığı ilə də qalib gəldi. Biz Azərbaycan liderinin xalqa müraciəti zamanı açıqlanan düşmən texnikası və sursatı əsasında beynəlxalq vitrinə rəsmən çıxarılmış Ermənistan arsenalından neçə dəfələrlə artıq olduğunu müəyyənləşdirə bilərik və yəqin ki, bu statistika ilə xüsusi məşğul olan monitoring qrupları var. Dağlıq Qarabağı, Ermənistan özünün çirkli pullarını və niyyətlərini yumaq obyekti kimi saxlayırdı. Hərbi hərəkətlər dayanandan və kapitulyasiya aktı imzalanandan sonra erməni qaçqınlar geriyə qayıdır. Azərbaycan qanunları ilə yaşamağa hazırlanmaqdan ötürü sülh məramlı kontingentin marif məşğələlərinə və bütün bunları deyərək onu da düşünürəm ki, qərbə prosedurlar və düşüncə modelləri ilə yaşayırıq valla. Ermənistanın işğalçı qüvvələrini həyata keçirdiyi siyasət nəticəsində ortada olanlar, yəni bizim ərazimizdə baş verənlər, işğaldan, azad olandan sonra gördüyümüzə uyğun olaraq mən bunu deyirəm. Qəsdən adam öldürmə cinayətinə yaxın bir vəziyyətdirsə, bu baş verənlərdən sonra Azərbaycanın nümayiş etdirdiyi humanizm qəsdən adam yaşatmaq kimi görünür. Qəribə səslənsə də, ermənilər sona dək öz klassik üsullarından istifadə etdilər. Dinc əhalini atəşə tutmaq, körpə qatil olmaq, od vurmaq, yandırmaq, əsirlərə işgəncə vermək, hətta Kəlbəcər meşələrini kəsəndə də yəqin topxana meşələrindən yadlarında qalmış tələsik reaksiyamıza, nəticə etibarilə təxribata gedəcəyimizə bel bağlayırdılar. Amma bütün bunlar bu dəfə işləmədi. Azərbaycan düşmənə bu dəfə yuxarıdan baxdı. Dron səviyyəsində, bayraqlar səviyyəsində. Ona görə də legitim hərbi hədəfləri zərərsizləşdirdi. Düşmən gedişlərini sadəcə oxudu. ODKB-ni də, NATO-nu da yada saxladı. Amma öz gedişini etdi. Azərbaycan müharibəyə Əliyev yolunun Azərbaycana kimi daxil oldu. Onun əskəri döyüşə ölərək yox. Gülərək getdi və əbəd oldu. Baxın, bu anaların hər biri özü boyda vətəndir. Ana vətən. Fəxr eləyirəm ki, belə gözəl, belə iyit oğul böyütmüşəm. Vətəni üçün, torpağı üçün, bayrağı üçün. Balam torpaq üstə gedib. Balamın nişanı da, balamın toyda bayrağıdır. O bayrağı verəcəklər, mənə qoyacaq ürəyimin başına bu evi bəziyəcəyim oğul. İnşallah, bütün torpaqlarımız qaydar, bayram eləyərik. Mənim də balamın ruhu şad olar. 5 yaşı vardı, onda qızım 5 yaşı. Bulaqdan onu mən başım bələyəndə gətirmişəm. Tabutu da həyətə gəldi. Dedim, Cavidun tabutu mənim başıma qoyun. Son mənzilə də başımda aparım Cavidi. Hər dəfə baxanda heyrətdən donduğum bu uca kişi isə dövlətin ata şəklidir. İşğalda olan torpaqlarımızın azad olunması uğrunda qəhrəmancasına şəhid olmuş əziz qardaşımızın tabutu üzərində gələn müqəddəs ay ulduzlu, üç rəngli Azərbaycan Respublikasının bayrağını sizə təqdim edirəm. Vətən sağ olsun. Qarabağ Azərbaycandır. Qürur duyuram oğlumla və bu kətdən gedən bütün şəhərlərimiz. Başını dik tut, şəhid atası! Atın! Oldu! Atın! Oldu! Atın! Biz Qələbə Azərbaycanının mübarək şəhidlərinin ruhu qarşısında borclu olmaq şərəfini bu borcdan mərd çıxa bilmək fədakarlığını bölüşə biləcəyə qədər xoşbəxtik. Şəhid və qazi məqamını prezident və birinci vitse-prezident öz addımları ilə nümayiş etdirdi.
Qələbə xəbərindən dərhal sonra qazilərə baş çəkdilər. Sonra isə şəhidlərin ruhunu dolaşdığı ərazilərə, işğaldan azad edilmiş torpaqlarımıza qədəm basdılar. Bu yoldur. Azərbaycanın gələcəyinin yolu. Yəqin ki, qazilər və şəhidlər onların ailələrinin qayğıları ilə birbaşa məşğul olmalı olan institutlar yaradılmalıdır. Bütün ölkə boyu icra hakimiyyətlərində şəhid və qazilər üzrə şöbələr formalaşdırıla bilər. Şəhidlik dövlətin əsas ideoloji sütunu olmalıdır. Müzəffər Ali Başkomandanın bütün addım və hərəkətləri Azərbaycanın, qalib, ərazi bütövlüyünü tam təmin etmiş Azərbaycanın, şəhid və qazilərin hesabına qaməti dikəlmiş Azərbaycanın yeni ideologiyasının əsaslarını xalqa hər müraciətində elan edir. Bu, Azərbaycana qələbə yaşatmış xalqın, Azərbaycan silahlı qüvvələrinin, Müzəffər Ali Başkomandanının və döyüşçümüzün müəllifi olduğu qələbənin nailiyyətlərini qorumaqdır. Prezidentin məşhur məmurlar xalqın xidmətçisi olmalıdır fikri şəhid və qazilərə münasibətdə öz ali mərtəbəsinə çatmalıdır. Heç bir məmurun qazi və ya şəhid ailəsi qarşısında özünü yuxarı tutmaq, ehtinassızlıq və ya laqeydlik göstərmək kimi lüksü yoxdur. Media şəhidlik və qazilik manifestinin əsas platforması olmalıdır. Ali Başkomandanın yanında. Şəhidlər o dünyada beşdədir, inanaq. Və buna da ürəkdən inanaq ki, cənnət anaların ayaqları altındadır. İndi isə gəlin həmin cənnəti ayaq altından qaldıraq və şəhid, qazi analarına verək. Salamat qalın.